Velar. Maşın ön hissəsində zədə yox, sağ hissəsində heç bir zədə yox. 2025-dir, 24, 22 min dollar start qiymətdir. 8800 yol gedib dostlar. Demək 106-cı maşındır. 360 kamerası var. Maşının sağ hissəsində heç bir zədə yoxdur. Arxa hissəsində heç bir zədə yoxdur. Sol tərəfində heç bir zədə yoxdur. Gördüyünüz kimi bax, belə bir salonu var maşının. Heç bir ayra bax atmıb, təptəmiz maşındır. Yəni heç bir şey yoxdur. Və gördüyünüz kimi ideal. Maşının head-up'ı var. Head-up'da 360 kameradı var. Bu bunun VIN nömrəsidir. Koca salon, elektronik olunması. Bu da bunun ön hissəsi.